İran gecə saatlarında İsrailə pilotsuz uçuş aparatları və ballistik raketlərlə hücum edib. PUA-lar İraqın hava məkanını keçərək Suriya və İordaniyaya yaxınlaşıb. İsrailin Təl-Əviv və bir sıra digər şəhərlərində həyəcan siqnalları işə düşüb. Həyəcan siqnallarını partlayış səsləri müşayiət edib. İsrail ərazisinə doğru 200-dən çox PUA istiqamətləndiyini təsdiqləyən İsrail ordusu bu zərbələrin böyük əksəriyyətinin ölkə ərazisi xaricində qarşısının alındığını açıqlayıb. Britaniya Kral Hərbi Hava Qüvvələrinə məxsus qırıcılar İsrailin müdafiəsinə cəlb olunub. Amerika Birləşmiş Ştatları Hərbi Hava Qüvvələrinin qırıcılarının da İraq və İordaniya səmasında olduqları və İran dronlarının vurulmasında aktiv iştirak etdikləri bildirilib. Buna baxmayaraq, endirilən zərbələrin bir qismi hədəfə çatıb və ölkənin cənubunda İsrail müdafiə qüvvələrinin infrastrukturuna ziyan vurub. Bundan başqa, hücum nəticəsində 7 yaşında olan İsraili qız başından xəsarət alıb, onun vəziyyətinin ağır olduğu bildirilir. Hücum təxminən 4 saat davam edib. İran, İsrail və onun müttəfiqləri tərəfindən cavab tədbirləri görülməyəcəyi təqdirdə hücumun davam etməyəcəyini bəyan edib. İslam İnqilabı Keşikçiləri Korpusu Sepah bunun İranın Suriyadakı konsulluğuna olunan hücuma cavab olduğunu və hücum zamanı yalnız hərbi obyektlərin hədəfə alındığını açıqlayıb. İran və İsrail arasında uzun illərdir davam edən gərginliyə baxmayaraq, bu İran ərazisindən İsrailə edilən ilk hücum olaraq qeydə alınıb. İsrailin hava məkanı İranın hücumu ilə əlaqədar beynəlxalq və daxili uçuşlar üçün müvəqqəti olaraq bağlanıb. Bundan başqa, İraqın Nəqliyyat Nazirliyi də yaranan vəziyyət səbəbindən ölkənin hava məkanının bağlanması barədə göstəriş verib. Hərbi ekspertlərin fikrincə, İran hücum zamanı Rusiyanın Ukraynaya qarşı istifadə etdiyi taktikadan yararlanmağı hədəfləyib. Belə ki, İran, İsrailin qabaqçıl müdafiə sistemini ilk növbədə ucuz və nisbətən keyfiyyətsiz PUA-larla məşğul etmək, bundan sonra isə ballistik raketləri işə salmağı planlayıb. Analitik Cassin Crump'ın sözlərinə görə, İsrailin hava hücumundan müdafiə sistemi olan dəmir qübbə, bir neçə raketlə yüklənmiş bir-birinə bağlı buraxılış qurğularından ibarətdir. Bu qurğulardan hər biri gələn dron və ballistik raketlərdən yalnız birini havada vura bilir. Crump qeyd edib ki, bu taktika Ukraynaya qarşı uğurlu nəticələr versə də, İsrail Ukraynadan çox daha inkişaf etmiş və qabaqcıl texnologiyalara sahibdir və Britaniya və ABŞ qırıcılarının da aktiv iştirakı nəzərə alındıqda İran öz hədəfinə çata bilməyib. Buna baxmayaraq, Crump bildirib ki, İran hücum zamanı İsrailə ağır zərbə vurmaq və ya müharibəni genişləndirməkdən daha çox ona xəbərdarlıq etməyi və bir daha İranı münaqişəyə daxil etməkdən çəkindirməyi hədəfləyib.